tek evladım vardı, o da 5 aydı hərbiyaya apardılar. Bir dəfə icra hökumətində oldum, o da qəbul eləmədi, heç bir köməklik dəymədi mənə. Kanalımıza müraciət edən İmşili rayon Melarator qəsəbə sakini Mahirə Abbasova deyir ki, onun oğlu əskərliyə aparıldıqdan sonra onun maddi vəziyyəti pisləşib. Mahirə xanım heç bir yerdən gəliri olmadığını, qonum-qonşunun dəstəyi ilə dolandığını bildirir. Əskər anası işığın, qazın, suyunun da bağlandığını, çox çətinliklər çəkdiyini və ona köməklik göstərilməsini ölkə başçısı İlham Əliyevdən xahiş edir. Daha ətraflı şikayətçinin özündən eşidək. Heç kimim yoxdur, başsız qadınam, bir tək evladım vardı, o da 5 aydı hərbiyə apardılar. Ən azından evdə olurdu, işləyirdi, oradan buradan gətirirdi, baxırdı mənə, saxlayırdı. Əlindən aldılar, apardılar, satdılar Naxçıvana. Heç bir köməyim yoxdur, cənab prezidentimizdən kömək istəyirəm. Oğlumun qapısında çörək yeyirəm, çox yararsız haldayam, özüm də xəstəyəm. 2 dəfə əməliyyatda olmuşam, şəkərim var, tansiyonum var. Köməyim yoxdur, qonşu hərəsi bitkə çörək gətirir, onunla dolanma, işığım, suyum, qazım, hamısı bağlanır, heç bir şəraitim yoxdur. Bu gördüklərinizdə inanırsa, hamısı qonşular hələ bir şeylə köməklik eləyiblər, verirlər. Tanıram bir ana kimi. Şahız əskərdədir. Bəli, əskərdədir, 5 aydır ki oradadır. Bir dəfə icra hakimiyyətində oldum, o da qəbul eləmədi, heç bir köməklik dəymədi mənə. Onun qapısında, bunun qapısında bitkə çörək yeyirəm, özüm də xəstə. Sizden çok çok xahiş edirəm, cənab prezidentimiz İlham Əliyev, Mehriban xanım, kömək istəyirəm. Çok çok xahiş edirəm, mənə kömək edin, çok belə yararsız aldıyam. En azından bir evladım burada yanımdaydı, işləyirdi, oradan buradan gətirirdi, yiyirdi. Ama hal-hazırda 5 ayda uşağım hərbidədir, onunla hamı içməsinə də gedə bilmədim, onunla telefonla danışa bilmirəm. Heç bir şeydə yani ona çata bilmirəm. Burada zəng edir, bir iki şeylər istəyir, onu da ona verə bilmirəm. Qurban olum sizdən, çox çox sizdən xahiş edən mənə köməklik eləyir. Bəli, oğlum hərbi xidmətdədir, qurban olaraq, bir izdir, köməklik eləsinlər mənə.